Bitki Mühafizə və Texniki Bitkilər Elmi Tədqiqat İnstitutunda Azərbaycan Respublikasının Dövlət Bayrağı Günü qeyd olunub. Bu münasibətlə keçirilən tədbirdə qurumun direktoru İbrahim Cəfərov, institutun ziyalıları və digər rəsmilər iştirak ediblər. Tədbirdə bildirilib ki, Prezident İlham Əliyevin 2009-cu il 17 noyabr tarixli sərəncamı ilə hər il 9 noyabr tarixi Azərbaycan Respublikasının Dövlət Bayrağı Günü kimi qeyd edilir. Xalqımızın azadlığını, suverenliyini, öz istiqlalı uğrunda apardığı mübarizəni, milli kimliyini tərənnüm edən üç rəngli bayrağımız həm də milli qürurumuzdur. Üç rəngli bayrağımız millətimizin və dövlətimizin simvoludur. 44 günlük vətən müharibəsi sonrası işğaldan azad olunan torpaqlarımızda da üç rəngli bayrağımız dalğalanır. Biz doğrudan da bu bayrağın müqəddəsliyini biz 44 günlük vətən müharibəsində də gördük. Dəfələrlə cənab prezidentin belə bir sözü olub ki, ermənilər Füzulini o qədər dağda parağa qoymuşlar ki, biz Füzuli şəhərini alandan sonra biz orada bir sağlam ev tapa bilmədik ki, Azərbaycan bayrağını orada sancaq. Sizi bu bayraq günü münasibətilə ürəkdən təbrik edirəm. Hər birinizə can sağlığınızı razılayıram. Tədbirdə çıxış edən natiqlər də qeyd edib ki, bayrağımız həm də dövlətimizin bütövlükdə xalqımızın gələcək yolunu müəyyənləşdirən bələdçidir. Bugün ən yüksək zirvələrdə dalğalanan üç rəngli bayrağımız dövlətimizin gücünü və xalqımızın milli birliyini, həmrəyliyini nümayiş etdirir. Ölkə prezidenti cənab İlham Əliyevin dediyi kimi, bayrağımız, mübarizə əzmimiz, zəfər sorağımız, istiqlaliyyət salnaməmizdir. İlham Məmmədov, Nazir Quliyev, Səs TV.